Son illərdə bir neçə icra başçısı həbs edilib. Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyatlar zamanı həbs edilən məmurların milyonları müsadirə edilib. Lakin həbsdə olan məmurlar geridə qalanlara örnək olmayıb. Düzdür, indi əvvəlki kimi açıq-aşkar rüşvətlə, maliyyə maxinasiyaları ilə məşğul ola bilməsələr də mütləq ki, bunun bir yolunu tapırlar. İndi ən çox qanun pozuntularının və dövlət əmlakının tanınması halları keçirilən tenderlərdə özünü biruzə verir. Kanunç olaraq dəfələrlə tender oyunlarından bəhs etmişik. İndi də sizlərə daha bir çox milyonluq tender oyunları haqqında məlumat verəcək. Bəyəliklə, yaxın oturun, başlayırıq. Dövlət satın almaları ilə bağlı elektron portalda diqqətimi şübhəli bir şirkət çəkdi. Bu şirkət sözün həqiqi mənasında super qəhrəman şirkətdir. 5 barmağının 5-ində də mərifat var. Maşallah. Belə ki, Impex N məhdud məsuliyyətli cəmiyyəti təkcə Sabunçu rayonu icra hakimiyyətinin Sabunçu rayonu kommunal təsərrüfatı idarəsinin keçirdiyi müxtəlif formatlı 8 tenderin qalibi olub. Bir gündə 8 müxtəlif təyinatlı tenderə qalib olan şirkətin rəhbəri Ramazanov İntiqam Adiloğludur. Şirkətin hüquqi ünvanı isə Bakı şəhərinin Nizami rayonu Tofiq Abbasov küçəsi ev 13 mənzil 34-dür. Sadəcə yerli mətbuatda bu şirkətin müxtəlif illərdə müəmmalı tenderlərindən bir neçə dəfə bəhs edilib, başqa heç nə yoxdur. Onlardan biri də Mədəniyyət Nazirliyinin Impex N MMC ilə cari təmir işləri və əsaslı təmir işlərinin həyata keçirilməsi üçün toplam dəyəri 4 milyon yarımdan çox olan iki müqavilədir. Qeyd edək ki, bu müqavilə imzalananda Mədəniyyət Naziri Əbülfəz Qararov idi. Bəs görəsən bu şirkətin rəhbəri İntiqam Ramazanov kimdir? Şirkətin Vergilər Nazirliyinin qeydiyyatı elektron portalında olan məlumatları isə belədir. Impex N məhdud məsuliyyətli cəmiyyəti İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin Bakı Şəhəri Lokal Gəlirlər Baş İdarəsində qeydiyyatda keçib və nizamnamə kapitalı cəmisi 10 AZN təşkil edir. 2013-cü ildən fəaliyyət göstərən bu şirkətin hüquqi ünvanı isə Bakı Şəhəri Nizami rayonu Tofiq Abbasov küçəsi 13 ev 34 mənzil ünvanında yerləşir. Dilarə Bədəlova adlı xanım bu evdə qeydiyyatdadır. Yerli mətbuatda söz gedən şirkət haqqında yazıların bir qismində qeyd olunur ki, araşdırmalar əsasında Dilarə Bədəlova ilə ünsiyyət yaratmaq mümkün olub. Ancaq o, bu şirkətin varlığından belə xəbərsiz olub. Digər diqqət çəkən məqam isə ondan ibarətdir ki, şirkət ən müxtəlif işləri görməklə yanaşı elə fəaliyyətləri icra eləyir ki, bunun üçün xüsusi uyğunluq sertifikatı tələb olunmalıdır. Amma bu MMC-nin belə bir sertifikata malik olması ilə bağlı hər hansısa bir məlumat yoxdur. Belə ki, Azərbaycan Respublikası satın almaları və meteorologiya və patent üzrə Dövlət Komitəsinin saytında verilən uyğunluq sertifikatının dövlət reyestrində verilən şirkətlər arasında Impex N MMC-nin adına rast gəlmədik. Şirkəti araşdıran Günün Səsi xəbər portalının geniş araşdırması ilə tanış olmaq istəyənlər üçün bu videonun açıqlama bölməsində həmin yazının linkini yerləşdiririk. Biz isə keçək müəmmalı tenderləri keçirən Sabunçu rayonu və bu rayonun icra başçısı və deputatı haqqında olan araşdırmalarımızın nəticəsinə. Deputat və başçı işbirliyinin nəticəsində talan olunan dövlət əmlakı və viran qalan Sabunçu rayonu ilə tanış olaq. Suyun içində qalmışam körpə uşağının. Heç yerin mümkündür, heç yerin həyata düşmə mümkündür. Neçə gündür belə vəziyyət yaranıb? Üç gündür. Bəs sizə kömək edir, fövqəladalar? Yox, heç birisi gəlmir, heç birinə kömək yoxdur. Uşaq yerə düşə bilmirəm. Körpə də uşaq içəridə qalıb. Xəbər alan yoxdur, bəri keçən yoxdur, hamısı gedir o tərəflərə, bəri gələn yoxdur. Uşaqlar nə məktəbə gedə bilər, nə bir şey edə bilər, körpə uşağına qalmışıq burada. Siz burada çoxdan yaşayırsınız? Hə, 15 ildir. Biz 3 günü biz beləyik. Bana elə naşağı düşə bilirik, yağışdan bir yandan kəsmiş, qurban olmalı, bizdə olan nə zadımız var. Bizə nə gəlib yoxlayan var, nə baxan var, nə biri gəlib soruşan var ki, bu nə rüzgarı? 20 ildir mən burada yaşayıram. Xatırladaq ki, karantin zamanı ən çox sosial vəziyyətdən şikayət edən rayon sakinləri də elə Sabunçu rayon sakinləri idi. Onlar Sabunçu rayonun icra hakimiyyətinin diqqətsizliyindən bəhs edərək kanalımıza müraciətlər ünvanlamışdılar. Təfərrüatları isə sakinlərin elə öz dilindən eşidək.
16 yıldır burada yaşıyorum. Gidip yakınlaşırsan burada icra hakimiyetine, yani zaksım, yadım, kəbinim, iki uşağım var. Yaxınlaşırsan, deyir ki, rayon propiskasından, siyazan propiskasından, siyazanə gedirəm sosial üçün, yəni yardım istəməyə. Deyir ki, siyazan, zaksa düşmüsən, git Bakıda istə. Uşaqların Bakı qeydiyyatındadır. Özüm də işləyirdim, restoranda işləyirdim. Öz hesabıma 2 aylıq məzuniyyət götürdürüblər. Yoldaşımı da mənə də 2 aylıq məzuniyyət götürdürüblər. 190 mat qeydiyyatından keçmişsiniz. Keçmişəm qeydiyyatdan, hələ bir nə SMS gəlib, nə bir şey, siyazanə keçmişəm. Yoldaşım da günəşli propiskasında. Harda yığaq sənədi, mən heç düz əməli bilmirəm. Siz bu gəlirlə əlaqədar icra hakimiyyətinə müraciət İcra hakimiyyətinə müraciət edirsən, get Siyazəndən istə. Sabunçu rayon icra hakimiyyəti. Sabunçu rayon Adil müəllimə mən yazılı sürətdə müraciət etmişəm. Burada kənd səviyyətinə də köməkli ilə bağlı ki, iki uşağım var, az yaşlı. Oturmuşuq evdə, nə ilə dolanaq? Yəni deyir ki, get Siyazəndən istə. Mən Siyazən qeydiyyatıyam. Karantin müddətindən əvvəl işləyirdiniz yoxsa karantin? Karantin müddətindən əvvəl işləyirdim, taksi işləyirdim öz maşınımla. Gündə 5 manat, 10 manat körək puluna yana. İndi də işləmirəm, oturmuşam evdə. Bəs bu işləmədiyiniz vəziyyətdə, vəziyyətiniz necədir? Çox pisdir. 3-4 baş ailəyik, heç birimizdə işləmirik. Siz yardıma görə harası müraciət etmişsiniz? Yox, eləməmiş. Ümumi bu karantin vaxtında rayon icra hakimiyyətindən, ya vəxtcə ərazi bələdiyyəviz, icra nümayəndəliyiniz, kimsə gəlib sizinlə görüşür? Xeyr, xeyr. Xeyr, gəlməyib. Heç kim də gəlməyib. Sizdən onlarınla görüşmək istəyən olub, əlaqə saxlayan olub ki, biz karantin müddətindədir, bizə yardım lazımdır. Qonşulardan zəng edən olub, bəli, deyən olub. Görürsüz, bir cavab gəlməyibdir. 10AA 818, 10YY 078, 10FF 078, 10AL 078, 10AA 078, 90-19-99. Bu bahalı avtomobillərin nömrəsinin sahibi Sabunçu rayon icra hakimiyyətinin başçı Adil Vəliyevin elə nömrəsinə yaraşacaq qədər bahalı avtomobilləri də var. Belə bahalı avtomobillərində gəzib, göz qamaşdıran bizneslərinə baş çəkib, valehedici villalarında səfalı ömür sürən Adil Vəliyev haqqında yerli mətbuatda kifayət qədər negativ xəbərlərə və sərvətlərinin bir hissəsinə rast gəlmək mümkündür. Beləliklə, bizə məlum olan əmlaklarının bir hissəsini sizlərə təqdim edək. Sabunçu rayonunda 4 hektarlıq ərazidə mərmər səxi, Sabunçu rayonunda yerləşən plastik qapı pəncərə səxi, Bakıxanov qəsəbəsində Mədəniyyət küçəsində Şəhrizad uşaq bağçası, Sabunçu rayonu Aydınbəyov küçəsi 19 ünvanında yerləşən 3 saylı uşaq bağçası, Nərmanov rayonu Qocayev küçəsində 17 ünvanında mənzil, Xəzər rayonunda Əliyev küçəsi döncə 4 ev 34 ünvanında mənzil, Eurostyle LTD şirkəti və Fashion LTD şirkəti. Bakıda Eurostyle adında bütün bərbər salonları ona məxsusdur. Nizami rayonunda Çobanzadə küçəsində Sarı Gəlin Şadlıq Sarayı və Aqat Şadlıq Sarayı. Binalara üzlüklər çəkən Aqat şirkəti. O, Volkswagen, Porsche, Audi avtomobillərinin Azərbaycanda olan rəsmi dilleridir. Bu markaların satıldığı bütün mərkəzlərdən 3-4 milyonluq avtomobil kolleksiyası var. Porsche, Ferrari, Range Rover, 2 ədəd göy və qırmızı rəngdə Porsche 911. Adil Vəliyevin rəhbərlik etdiyi Sabunçu rayonunun sakinləri parlamentdə təmsil edən şəxs isə deputat Eldar Quliyevdir. Bu, həmin deputat Eldar Quliyevdir ki, çörəyin qiymətinin artdığı gün maraqlı açıqlaması ilə gündəm olmuşdu. Onun sözlərinə görə vətəndaşlar lazım olmadığı halda 2-3 çörək alırlar, amma istifadə etmirlər. Gəlin görək, Azərbaycan vətəndaşlarını çörək israfçılığında və görməmişlikdə suçlayan deputatımızın nə qədər sərvəti var. Jurnalist həmkarım Cavanşir Həsənli ötən günlərdə Eldar Quliyevə məxsus şirkətlərin siyasını təqdim etmişdi. Araşdırmaçı jurnalistin sözlərinə görə deputatın kürəkəni Səfərov Abbas Tofiqoğlunun adına açdığı şirkətlər isə ekranda gördüyünüz kimidir. Beləliklə, şirkət üstünə şirkət quran, gözü doymayan, Milli Məclisdə 20 ildən artıqdır deputat olan Eldar Quliyevin, oliqarx məmur Adil Əliyevin və onların himayədarlığı altında dövlət əmlaklarını talayan şirkət və şirkətlərin, o şirkətlərin rəhbərlərinin gördüyü maxinasiyaların təqdim olunduğu verilişimiz sona gəlib çatdı. Özünüzdən müğayət olun. Zaten bu ölkədə vətəndaşların qayğısına qalan yoxdur. Ona görə də özünüz özünüzün qayğısına qalın. Və Allaha əmanət olun. Növbəti verilişimizdə görüşmək ümidi ilə.